Türkiyədə yaşayan Azərbaycanlı gəncin ölümü ilə bağlı məlumat. Baku Postaz Türkiyə mediasına istinadən xəbər verir ki, hadisə Antalya vilayətinin Alanya şəhərində baş verib. Azərbaycan vətəndaşı 21 yaşlı Tanrıverdi Salmanov ailəsi ilə birlikdə yaşadığı ünvanda özünü qəfil pis hiss edib. Yaxınlarının köməyi ilə dərhal təcili tibbi yardım çağırılıb və gənc Manavgat Dövlət Xəstəxanasına çatdırılıb. Həkimlərin göstərdiyi bütün tibbi müdaxilələrə baxmayaraq Tanrıverdi Salmanovun həyatını xilas etmək mümkün olmayıb və o xəstəxanada vəfat edib. Məlumata görə mərhum Türkiyədə fəaliyyət göstərən universitetlərdən birində təhsil alırmış. Onun səhhətində əvvəllər ciddi problem olub-olmaması barədə hələlik rəsmi açıqlama verilməyib. Hazırda gəncin ölüm səbəbinin dəqiq müəyyənləşdirilməsi məqsədi ilə müvafiq qurumlar tərəfindən araşdırma aparılır. Hadisə ilə bağlı həm Türkiyə, həm də Azərbaycanın aidiyyatı strukturlarının məlumatlandırıldığı bildirilir. Qeyd edək ki, Tanrıverdi Salmanovun vaxtsız vəfatı ailəsi, yaxınları və onu tanıyanlar arasında dərin kədər doğurub.